Sənaye və İnnovasiyalar üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzində Bir Peşənin Sirri festivalı keçirilib. Tədbirdə tələbələrin müxtəlif sahədə hazırladıkları əl işləri nümayiş etdirilib. Növbəti dəfə təşkil olunan Bir Peşənin Sirri festivalı Sənaye və İnnovasiyalar üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzində keçirildi. Məqsəd peşə təhsili müəssisələrinin əmək bazarına uyğunlaşdırılması, işə götürənlərlə əməkdaşlıq imkanları, həmçinin gənclərin innovativ və praktik bacarıqlarının artırılmasına xidmət edir. Ümumi təhsil müəssisələrində təhsil alan şagirdlərimiz eyni zamanda peşə təhsilinə əsas tərəfi olan işə götürənlərin həm dövlət, həm də ki, özəl tərəfdaşların iştirakının təmin edilməsi, peşə təhsilində baş verən dəyişikliklərin təqdim edilməsi, əyani göstərilməsi məqsədi daşıyır. Tədbirdə tələbələr hazırladıkları əl işləri ilə iştirak etdilər. Burada günəş sistemindən deməli enerji gəlir bizdə sabit cəryan şəkildə inverter sistemi var. Həm off-grid, həm on-grid. Off-griddən biz batareyalar vasitəsilə elektrik olmasa belə, cəryan olmasa belə biz enerjini alırıq. Batareyaları doldurmaq vasitəsilə. On-griddə isə biz şəbəkə ilə birlikdə sabit cəryanı dəyişən cəryana çeviririk və günəş enerjisi əldə edirik. Bundan başqa bizdə burada günəş kollektoru var. Günəş kollektoru vasitəsilə biz günəşdən istilik əldə edirik. Həm istilik sistemi üçün, həm suyu isitmək üçün. Moda dizayner sahəsində 4 illik su bakalavr tələbəsiyəm. Şəkil çəkmişəm. Birinci orta xətti tapırıq, 9 baş proporsiyalara bölürük və orada bədəni hazırlayırıq və onun üzrə geyimə oturduruq. Festivalda qonaqlar üçün sərgi və ustad dərsləri də təşkil olundu. Bərbərlik, vizajist, manikür tində təhsil alıram. İşimiz də indi ixtisas elədiyimiz xınadır. Bunu yalnız beyaz xınanı gəlinlərimizə daha çox istifadə olunur. Onların özəl günlərini gözəlləşdirmək üçün. Mövsümə uyğun heyva dolması hazırlamışıq. Feyxuya dolmasıdır, bilinçikdir, fərqli biçimlərdə eləmişik. Salatlarımız var. Milli mətbəximizdən dolmalarımız var. Festival tələbələrin iştirakı ilə hazırlanan bədii kompozisiyalarla davam etdi. Lalə Allahverdiyeva, Emin Əhmədzadə, Rəşidə Zülfüqarova, ASTV Xəbər.